O, Topçu kəndində uzun illərdir inzibati ərazi dairəsi üzrə nümayəndə vəzifəsində çalışır. 40 ilə yaxın iş təcrübəsi olan Gülzar xanım həm də zəhmətkeş ev qadınıdır. Səhər hamıdan tez o oyanır, süfrə hazırladıqdan sonra tövl işlərini görür, toyuq cücənin dənini verir, sonra isə həyətində saldığı istixanada tərəvəzlərə qulluq edir. Evdə işləri yekunlaşdırdıqdan sonra isə Gülzar xanım işinə yola düşür. Əkin əkirəm. Bostanım var, bostanda kartof əkirəm, soğan əkirəm, parnik qurmuşam, köməklik, kömək keçli bacılarımla parnik qurmuşuq. Parnikdə, bax, bu satal hazırda göy-göyəti yetişdirmişik, birazdan ştil yetişdirəcək. Gülzar xanım üç kəndin sosial problemləri ilə maraqlanır. Onun gördüyü işləri, zəhməti diqqətdən kənarda qalmayıb, dəfələrlə müxtəlif mükafatlara layiq görülüb. Ötən il isə vətənə xidmətə görə ikinci dərəcəli ordenlə təltif edilib. Gülzar xanım nəinki işdə, həmçinin kənddə və ailəsində də böyük hörmətə malikdir. Topçu buyunuz və Şirvan Mirşə kəndin əhalisinin böyük hörmətini, rəğbətini qazanmışdır. Bu vaxta kimi İsmail rayon icra hakimiyyət tərəfindən verilən bütün tapşırıqlar, ondan sonra kəndin problemləri, əhalinin hansısa bir şəxsi və yaxud da ki, ümumi problemini Gülzar xanım həmişə uğurla həll etmişdir. Dövlət işində olan xasiyyətdən evdə olan xasiyyətdə çox böyük fərq var. İş vaxtı qutarandan sonra axşam olur ki, evə qayıdır, evdə də öz ev işləri ilə, yəni burada uşaq var, yoxdur, kişi xələği var, yoxdur, heç bir fərqi yoxdur. Qadınlarımıza mübariz olmağı, yaxşı mərd olmağı, işin öhdəsindən gəlməyi, ana kimi, bacı kimi, xanım kimi, bir xanım kimi hər bir işin öhdəsindən gəlməyi arzu edirəm. Elə işdən sonra da Gülzar xanımın işləri bitmir, yenə tövləyə baş çəkir, əkib becərdiyi məhsullara nəzarət edir, axşam süfrəsi hazırlayır. Ancaq yenə də yorulmur, gələn aydan etibarən tütünçülüklə də məşğul olmağı düşünür. Pərvanə Mustafayeva, Leyla Nadir qızı, İsmayıllı.